Əlim, əylə ki, mən də məktəbə tərəf gedirəm. Sən yenə mərhum arvadın qəbrini ziyarətindən gəlirsən. Allah ona rəhmət eləsin. Bugün cümə axşamıdır. Bəlkə bir Quran oxuyasınız. Rəhmətliyə ruhşadı var. Heç lazım deyil. Sizin uşaq necə oldu? Nədənsə çoxdandı gözümə dəyir. Hansı uşaq? Bizim uşağımız olmuyor. Heyf ondan. Dəcəl də olsa, yaxşı uşağı. Kimsəsiz olduğuna görə vəfa baxırdı ona. Sonra da... Orxan, salam. Sən məktəbimizə qaytarıblar. Direktorun yanına gəlmişəm. Danışacam onunla. Qoy məni öz məktəbimə qaytarsın. Bəs razı olmasa? Bəs qaçadan sənə internatda qaytarsam? Qaytara, yenə də qaçaq. Necə doğru Orxan? Yaxşı yerdir. Görmürsəniz başını. Sənə baxıram, lan məhdər qaldır. Düzdür, Vəfa xanımın adı kimi özü də vəfalı, yaxşı qadın idi. Amma sən də heyf olursan, sən yaşamalısın. Ətrafda gör nə qədər gözəl Göyçək xanımlar var. Evlən, qəbristanlıqdan da ayağını üzülsün. Vəfa sağ olanda bu dünyanın dərd qəmini bir yerdə çəkmiş. O dünyanın dərd qəmini də bir yerdə çəkəcəyik. Az qalıb. Ölən dalı gələ heç kəs ölməyib babası mənim. O dünyaya getməyə də tələsmə. Orada hər şey bu dünyada sən düşünən kimi deyil. Nereden bilirsiniz? Yoxsa o dünyadan qayıdıb sizə danışan olur? Direktorun yanına getmə. Odur bax, Abbas müəllim gəlir. Ona deyil, o sənə kömək eləyər. Hə, Abbas müəllim kömək eləyər. Abbas müəllim başı qəbirsanlıqdan açılsa, onda işinə yarayar. Dərs dağışanda da fikri qəbirsanlıqda olur. Elə bir dərsi bizə yox, balaca meyitlərə dağılır. Adam elə şey gülməz, günahdır. Anam deyir ki, Abbas müəllim arvadını çox istəyirmiş. İndi də onun qəbrindən ayrıla bilmir. Yox, bu qəbirsanlıqa başqa şey görülür. Nəyə görə? Cəlil. Burada. Nəzrin. Burada. Səbinə. Burada. Həşim. Burada.
bura gelmeyip. Ben onu mektepte görmemişim. Günel. Hakan geldi. İndi can ne olacak? Sakin ol. Günel. Burada. Orhan gizlen. Eyleşin. Abbas müəllim, tədris planına görə gələn həftə uşaqları ekskursiya aparmalısınız. Avtobus təşkil eləmişəm. Uşaqları hara aparacağınızı özünüz təyin edərsiniz. Bu belə. Bir də sizə sözüm var. Orxanlara girdi. Hardadır o? Hanı o? Bakıdan internetten zəng vurmuşlar. Orxan kaçıb. Sizə gəlməyib. Yəqin evlərdə gizlənir. Gərək adam göndərim, onların evini yoxlasın. Sizə rast gəlsə, mütləq mənə xəbər verin. Nə olub? Nasıl eləyib? Bugün internet kimi tərbiyə ocağından kaçan sabah nə desən eləyər. Hər halda ehtiyatlı olun. Bir də özünüzə fikir verin. Bu nədir? Məktəbə gəlib gedən olur. Bizə biraz internetdən danışdı. İndi Orxanı internetə qaytaracaq. Müəllim geldi. Geç, geç, geç. Əyləşin. Bugün heç kəsdən dərs soruşmayacağım. Yeni mövzuya keçirik. Bitkilərin nadir növləri. Hər birimiz müxtəlif növ ağaclar tanıyırıq. Müəllim, mənim sualım var. Düzdür ki, ağacların hamısı qırılsa, dağlar sürüşüb şəhərin üstə gələr. Düzdür. Ağacların kökləri torpağı möhkəmləndirir. Amma bizim şəhəri heç bir təhlükə gözləmir. Onda niyə vəfat edərdi ki, bu cür ki cəmaat ağacları qırır, bir gün dağlar sürüşüb üstümüzə gələcək. Yeni mövzuya qulaq asın. Təbiətin qiymətli bitkilərindən biri də sarıqan ağacıdır. Latınca ona kotinus deyirlər. Sarıqanın qırmızı, tam kənarlı, sadə, növbə ilə düzülmüş yarpaqları olur. Xırda çiçəkləri uzun saplaqlı, süpürgəvari çiçək qrupuna aiddir. Bizim ölkədə sarıqanın bir növü var. Əcdadlarımız bu ağacın qırmızı yarpaqlarından dərman, qabını hazırlayar, onu cənnət ağacı adlandırardılar. Artıq uzun illərdir ki, bizim yerlərdən bu ağacın kökü kəsilib. Kəsilməyib. Laqeyd insanlar bu nadir bitkini qırıb, onu odun əvəzi yandırıblar. Elə bu səbəbdən sarıqan ağacı bizim zonada daha bitmir. Bitir. Bitir? Orxan, harada bitir? De görüm, sarıqan ağacları harada bitir? Cənnətdə. Məni yenə internetə göndərmək istəyirsən? Mən bir də ora qayıtmayacağım. Mən doğrudan da sarıqan qızların yerini bilirəm. Sənin yerin elə internatdır. Sən Əzrailsan. Vəfanın ölməyə də sən səbəb oldun. Nə dedin? Mən bunu hamıya deyəcəm. Sən öldürdün Vəfanı. Orxan. Olurduymuş. Orxan. Sağ olun.
Orkan! Orkan dayan! Orkan! Orkan! Deli dost! Orhan. Sen aparmağa gelmişim. Bugünden bizde kalacaksın. Gidelim. Estağfurullah ellezî lâ ilâhe illâ huvel hayyul kayyûm. İnşallah yetim kaldı. Zül celâl vel ikrem ve atûb ileyh. Estağfurullah ellezî lâ ilâhe illâ huvel hayyul kayyûm. Zül celâl vel ikrem ve atûb ileyh. Estağfurullah ellezî lâ ilâhe illâ huvel hayyul kayyûm. Zül celâl vel ikrem ve atûb ileyh. Es-salâh. Namaz kılan ve hazır olan meyyite vâcibdir ve fethi Allah. Allahu ekber. Allahu la ilahe illallah. Vahdehu la şerike leh. Ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Erselahu bil hakki beşiren ve nezîren beyne yedeyh sâ'a. Allahu ekber. Allahu ekber. Ve barik ala Muhammed ve âli Muhammed. Ve erham Muhammeden ve âli Muhammed. Ke'ahseli mâ sallitü ve barik ve rahmetü ve terahmetü alâ İbrahim ve âli İbrahim. Vefa, nenem o dünyada? Harada yaşayacak? Güzel bir bağda. Sen ne vaxt oraya geçsin? Mənim də özünlə o bağa apar. Nə olaydı, olaydı, qanadlarım olaydı. Uçaydı, hey uçaydı, bulutlara çataydı. Ehtiyatlı ol, yıxılarsan. Hı.
Zəfa, bax gör möhkəmdir. Hə, yaxşıdır, düş. Sən yerlən bir baxın. Uşaqlığın yadına düşüb, özünə yerləncə yazmışsan. Məktəbdə dedilər. Dərsim var idi, gələ bilmədim. Allah rəhmət eləsin. Oğlum, ürəyini sıxma. Hər şey yaxşı olar. Maşallah, daha böyük oğlansan. Vəfa, Orxanla mənə bir çay ver, içək. Bu dəqiqə. Qəribə uşaqdır. Deyirəm, qəribə uşaqdır. Nəyə görə? Gözlənilməz suallar verir. O gün məni məktəbin dəhlizində saxlayıb soruşdu ki, müəllim, arılar şirə yığıb evə qayıdanda öz yuvalarını necə tapırlar? Sən nə dedin? Sualın cavabını bilirdim, amma onu heç nə demədim. Niyə? O məni qorxudur. Qəribədir. Yaxşı, arılar yuvalarını necə tapırlar? Ana ətrindən. Nə olaydı, olaydı, qanadlarım olaydı. Uçaydım, hey uçaydım. Anamı da qucaydım. Atamı da qucaydım, nənəmi də qucaydım. Nə olaydı, olaydı, Tanrıdan pay olaydı. Mən belə verəm, könlünü almaq üçün. Əvvəllər də sənə demişəm, mənə başqasının uşağı lazım deyil. Niyə mənlə məsləhətləşməmsən? Mən özgənin yetiminə baxanam. Özün yaxşı bilirsən ki, mən hələ bir neçə yer uşağa qalmaq olmaz. Xəstəlik mənim içimi çürüdü. Günbə gün qocalıram. Həkimlər axırıncı müayinədə dedilər. O vaxtdan neçə il keçib? Neçə il biz
Sen özün istemirsen bizim uşağımız olsun. Vefa. Sana ne oldu Vefa? Eğer beni başa düşmeyi istemirsense git ikinci arvada. O da sana varis de olsun. Sen benim kabir evine kadar birinci vahrınca arvadım sana. Bes. Kabir evinden sonra Vefa. Mənim otağım hansıdır? Məktəbə göndəririk. Bakıya. Orada dəniz də var. Uşaqlarla çimərsən. Sənin kimi uşaqlar orada çoxdur. Çoxlu dostlarım olar. Oynayarsınız. Bəs Vəfa? Vəfa? Biz Vəfa ilə hər həftə sənə baş çəkəcəyik. Gəl. Hara bilir.
Keç. Abbas. Tezə məktəbə apardı. Baxsın, əgər xoşuna gəlsə, qalsın orada. Harda qalsın? Bakıda, internatda. Heç vaxt. Orxan heç yerə getməyəcək. Ləfa, belə olmaz. Ağlını başına yıx. Mənim midim üstündən keçib, onu internata göndərərsən. Yad uşaq, mənim nəslimin davamçısı ola bilməz, başa düş. Ləfa xanım. Amma mənim uşağım ola bilər. O internata gedən gün mən də bu evdən gedəcəm. Eşitdin? Mən çatmasaydım sən də gedirdin də, hə? Düş qabağıma. Axı, yaxşı bəs o tar nəyinə lazımdır? Orxan bizim musiqi məktəbində oxuyacaq. Yarınızın vəziyyəti xoşuma gəlmir. Ötküsənizdə də daş var. Əvvəllər müalicə olunmuşsunuz? Məni saxlayan dərman bitkiləri olur. Hansı dərman bitkiləri? Urxanın nənəsi sağlığında mənə sarağan yarpağını yığıb dərman düzəldirdi. Təəssüf ki, nənələr özləri ilə də o dərmanların sirlərini aparıblar. Hələ ki, sizə bu dərmanı yazıram, sizə mütləq ciddi müalicə lazımdır. Pəhriz də ki, öz yerində. Həkim, mən ana ola bilərəm. Əlbəttə. Amma biraz gözləmək lazımdır. Hal-hazırda bu göstəricilərlə hamiləlik sizin üçün təhlükəlidir. Əgər əriniz məcbur eləyirsə, mən onunla... Yox, mən özüm. Fatma bacı, Fatma bacı, ya əbbək veri, bal əbbək veri, uç, get, Ləfaya, sarğan gətir, gəl.
Bu şekilleri ne inirsin? Divardan asacağım. Bes bunları indiye kimi niye divardan asmırdı? Salam. Yemeği stolun üstündedir. Ellerini de yu. Bu kimdi? Ne mezar bıkları var? Babamdı. Kaçacağım oğlum. Gori seminarı sen bitiren de ilk Müslümanlardan olup. Ömrünün ahırına kadar Bolşeviklerden barışabilmeyip, vuruşup. Atanın cevanlığı dedi. Çok okşuyorsunuz. Esir komünistiydi. Beni böyüdü boya başa çatırana kadar. Çok zulümler çekip. Kasıp yaşayıp, açından ölüp ama bu evi yad ellere vermeyip. Bu da sen. Ha, ben. Mektebe gelende bu cüreydi. 10. sınıfın bütün kızları sana vurulmuştular. Ama dersin ahırına kimi? Öyle bir gözüm mendeydi. Bes bu kimin içindi? Bu da benim neslimin geleceği davamcısı için. Vefa, yeni mahnı öğrenmişim. Kulağı asırsan. Sen özünü hara sokursan! Abbas! Ben sen oğlan doğarım. Ama Orhan ben bizden kalsın. Oğlan işi kurmasın.
Sen niye geldin? Vefa, ben senin söz sağlığına taptım. Bir dakika. Size ora olmaz. Olmaz. Hansı olabilir? Olmaz. Sen kimsin? Mantyor. Ve seni torpağa kim bastırır? İş yoldaşlarım. Transformator partiyan kimi torpağa bastırdılar ki cereyanı çekip çıkartsın. Ve sözleri hanı? Gördüler. Transformator için ehtiyat hisseler getirmeye. O dünyanı gidip görüp geldim. Orada ne gördün? Işık. Işık gördüm. Orada da ışık. Burada da ışık. Biz mantıyorlar hiç yerde işsiz kalmayacağız. Ama o ışık başka bir ışık idi. Sonra o geldi. Kim? Işık saçan varlık. Bana dedi ki korkmayayım. Özü bana hem atı olacak, hem anı olacak, hem kardeş olacak, hem de dost olacak. Beni hiç vakit tek koymayacak. Ama iş yoldaşlarım beni torpağa bastıran kimi hamısı yoka çıktı. Torpağı necə? Çekir. Çekir. Adamın canında ne ağır acısı varsa hamısını çekip çıkardır. Ben seni tanıyorum. Seni görmüşüm. O orada. O bir dünyada. Beni. Beni orada görmüşsün. Lab. Teze beye okşuyordun. Ama yangından çıkmış be. Biz seninle orada mübahisə də elədik. Ama bilmirəm nə barədə. Yadımda deyil. O sən idi.
Salam. Beləsi lazımdır. Mənim əlişim. Çəkimi gətirmişsiniz. Hə. Burada hamısınlar. Şəkildir, puldur, mərhumun təbəllüdür, ünvanı. Çox eləmişsiniz. Çox deyil. Siz başdaşını orada yazılan yerə getirərsiniz. Kimdən soruşsanız yerini göstərəcək. Qardaşınızdır. Torpağı sanı yaşayasınız. Sizə yaman oxşayır. Bay, Abbas müəllim. Sən hara, bura hara. Nə var, nə yox? Sağ ol. Gəl qonağımız ol. Səninlə bir pürrəngi çay içək. Buna nə olur? Qardaşı rəhmətə gedib. Axı, onun qardaşı yox idi. Necən yox idi? Bax. Bu ki... Salam, Məlik. Salam. Arvadımın qəbridir. O birində burada, onun yanında qazılar. Allah hər ikisini rəhmət eləsin. Bizim arvad öləndə yayda qar yağmışdı. Hə? Sizin gəlməyinizi gözləyirdim. Siz işinizdə olun, mən getməliyəm. Arxayın gedin. İki saata hər şey hazırdır. Götürün, əgər azdırsa... Yox, tələsməyin. Nə bax, rəhmətliyi dəfn eləyərik. İşimizi qutararıq. Ondan sonra pulunu verərsiniz. Sonra pulunuzu vermək imkanım olmayacaq. Mən burada olmayacağım. Nə olar, qaydandan sonra verərsiniz. Siz narahat olmayın. Mən özüm bu işlə məşğul olaram.
Kapı bağlıdır, evde yoktur. Onu mütləq tapıb, eksponatla birlikdə internata qaytarmaq lazımdır. Yoxsa baş beynimizi aparacaqlar. Müəllim, siz bir ərizə yazın. Abbas da qol çəksin. Qalan hamısı bizim varımızda, yaxşı? Yemək gətirdin. Direktor polislə sənin dalınca gəlmişdi. Səni internata qaytarmaq istəyirlər. Polis dedi ki, ərizə yazmaq lazımdır. Orada Abbas müəllimin də imzası olmalıdır. O imzalayacaq. Qorxur ki, mən hamıya danışaram. Nəyi? Nəyi? Heç demə. Hara gedirsən? Abbas müəllim gilə. Mənim yerimi xəbər verməyə.
mənzil başına gəlib çatmışsan. Elə bunu istəyirdin? Dur, səsini çıxartma. Yaxın gəl. O qabdakı suyu da götür. Nə donub qalmışsan? Su tək. Sən öz içindəsən. Harada? Sənin elmin belə bir şey anlamaqdan ötürü kifayət deyil. Bura baxın. Mən ali təhsilli müəlliməm. Amma məni... Biz səni yaxşı tanıyırıq. Mən vəfanı axtarıram. O niyə burada yoxdur? O buradadır. Mən onu görmürəm. Axı, mən onu görmürəm. Sən kör bəkarsan. Mən onu görmürəm axı. Burada bütün ağaclar məhv olub. Təkcə bu qalıb axırıncısı. Amma deyəsən, bu ağac da quruyacaq. Axı, vəfa burada yoxdur. Dedim ki, məni bu işə qoşmayın. Onsuz da faydası yoxdur. Sən heç vaxt vəfanı görməyəcəksən. Bir həqiqət var. Sən onu dərk eləməyincə, nə gözün görəcək, nə də qulağın işinəcək. Get su gətir. Tez.
O dedi bugün şık olmayacak. Ne? Bu sensin. Bak sen oradaydın. Bura nece düşmüşsen? Yadındadır. Sana demiştim. Biz orada görüşmüşüz. Bak indi elə həmin o vaxt. İş ondadır ki, burada zaman başqa cür fırlanır. Öz bildiyi kimi. Yadıma gəlir. Sən mənə demişdin. Orada, o vaxt. Deməli, sən indi də oradasan. Həm də oradayım. Elə sən də oradasan. Burada isə təsadüfən görüşmüşük. Amma sən xoşbəxt adamsan, bəli. Mən tək qalmışam. Səhvim var. Sən qayıtmalısan. Mənim qayıtmağımın heç bir mənası yoxdur. Gəl daha mübahisə eləməyək. Abbas müəllim, şagirdləriniz plaşınızı gətiriblər. Abbas müəllim. Bəs sən onu harda gizlətmisən? Dağda. Getmə, onlar səni döyüb öldürərlər. Yerimi heç kəsə demə. Mən özüm onların öhdəsindən gələrəm.
kim götürdü? Biz gətirməmişik. Sən harada? Biz harada? Nəsar oldu? Əgər orada onu qırmaqdan qorxsansa, gəl yanımıza. Sənin balto kimə lazım? Nə deyirsən? Mən qorxuram. Mən heç ayıdan qorxmamışam. Ötən latam loduna gələndə qabağımıza yekə bir ayı çıxmışdı. Ay, qopa basma. Bu dağlarda ayı olmur. Yəqin səni qara basınmış. Soxlu suyu iç, bəşə qorxun sağından çıxın. Ayı! Sür bu araba! Tez eləyin! Sür, sür! Ayanma! Sür, nəyə gözləyirsən? Sür! Qəbrini torpaqla doldurdur. Boş məzar saxlamazlar. Günah. Göndərəcəksiniz? Göndərməyin də onu internata. Harada olduğunu bilirsən? Bilmirəm. Hiss eləyirəm ki, yenəz başından nəsə iş çıxardır. Nə qədər gec deyil, mən onu tapmalıyam. Başa düşürsən? Yaxşı. Gəlin sizə göstərim o niyə belə eləyir. Uşaqlar, buraya.
Fərhad, sənsən? Buralarda orxa girməmsiniz. Hə, gördüm, orda, qaladaydım. Yaxşı, sən çöv. Aç gözlerini. Danış Orhan. Heçin anlamıram, Abbas müəllim. Əgər sizi düz başa düşdümsə... Mən Orxanı zaminə götürürəm. Xahiş edirəm, onu mənim sinifimə bərpə edəsiniz. Bir də... Orxan çoxdan kökü kəsilmiş nadir ağacların yerini tapıb. Onları meşə qaranlardan qoruyub. Bunun bizim məktəbimizə nə dəxli var? Bu polisin, meşə idarəsinin işidir. Biz də bu torpaqda yaşayırıq. Uşaqlar, bugünkü ekskursiyamızda məktəbimiz böyük bir kəşf edəcək. Rayonumuzda çoxdan kökü kəsilmiş nadir dərman bitkisi olan sarıqanın bitdiyi yeri tapıb, dövlət orqanlarına xəbər verəcək. Bizim məktəb bu nadir ağacları öz himayəsinə götürüb, onlara qulluq eləyəcək. Orxan, gəl yolu göstər. Mən heç bir ağac yeri bilmirəm. Yalanın demişəm ki, məni məktəbə qaytarasınız. Sənə danışırsam. Və sarıqan budağını haradan getirmişdin? Botanika bağında. Ham avtobusa.
Bu ne cazılık oldu? Ne cazılık oldu? Kaç yere bu kadar yol geldi? Ben yerim. Dur ben yerim. Sabahtan birbaşa internata. Çıkın göre. Tez olun. Telas. Tez ol. Siz ora. Bizden gitmişsiniz. Sür. Oraya heç kəs getməməlidir. Başa düşürsən? Bizden başka heç kəs orada ola bilməz. Eşidirsin. Hem de görürüm. Thank you.
Ooh.